həmkarım Azər Axşam gözləmədiyi olayla üz-üzə. Teleaparıcıya şok yaşatdılar. Bu dəfə yanlış xəbərlərin qurbanı Azər Axşam oldu. Ailəsi haqqında yazılanlar həmkarımı özündən çıxartdı. Səbəbi isə... Belə bir xəbər gəldi ki, belə bir şey çıxıb, sən demisən ki, mənim birinci yoldaşım xatirənin orientasiyası düz olmadığına görə oğlum Cavidanı məhkəmə yolu ilə onun əlindən alacağım. Əslində, bu oğlumun 21 yaşı olacaq ayın 12-si. Nətər, yəni, mən bunu edirdimsə, əgər belə bir şey varsa, bir 10 il, 15 il bundan qabaq edərdim. Ayrılandı edərdim. Bu nə deməkdir, bu nə biabırçılıq? Yazılanların hələ də şokunda olan Azər, görün nələr danışdı. Oğluma mesaj yazdım ki, cavan da der, nəsə birdən elə düşünər. Dedim, bax, belə bir şey çıxıbdır, sən Allah, elə bilmə, abim. Hə, ata, biz dünəndən bilirik, biz çıxıbdır. Kütbeyin savadsız bilmədən fikir yazıb, fikir söylüyür. Yəqin ki, onlar elə o xəbəri qoyan adam ağılda olan insanlar səviyyəsiz. Güya ki, bunların fikri o qədər də önəmlimiş kimi, bunun altına hələ öz fikirlərini paylaşırlar, yazırlar, ağıllı, insanı tanımadan günaha batırlar. Amma belə bir şey yoxdur. Mən doğumdan əlaqə saxlayıram, mən ayrılandan oğlumdan əlaqə saxlamışam. Gücüm çatan maddi yardımı da göstərmişəm və göstərməkdə də davam edirəm və bu yanlışdır. O, sakit dayanmayacaq. Bu xəbəri yayanlarla məhkəmədə üzləşəcək. Mən düşündüm ki, yazırlar da, boş ver getsin, cavab vermədikcə tutacaqlar, cavab vericə yazacaqlar. Amma mən bilə düşünürəm ki, indi mən bunu bu şəkildə götürüm, polisə müraciət edeyim, mən şikayətçiyəm. Xahiş edirəm, bunu araşdırın, tapın görək bu kimdir, nəçidir, nə işlə məşğul adamdır ki və bu hansı haqla bu cür təhqiri yazır. Səhifəni bağlamaqla canını qutarmayacaq, onun IP-si var. Bu ilə hökumət qanunverici orqanları çox rahat şəkildə onu tapacaqlar. Məhkəməyə verəcəyəm və bu təhqirə görə o təzminat təbii ki ödəməlidir. Yeri gəlmişkən, bir neçə müddət bundan öncə məhz bu mövzuda qanunla biz verilişindən hazırladığımız sujetdə ətraflı məlumat vermişdik. Belə şayələr yaymaq olmaz axı, onların əzizləri var, onların yaxınları var, onların doğmaları var, qəflətən o xəbəri eşidirik, yad adam bizə pis təsir edirsə, gör bunların yaxınlarına nə təsir edir. Qanun məhz bunu da tənzim edir. Bununla bağlı xüsusi ittiham qaydasında Cinayət Məcəlləsinin 147-ci maddəsində konkret olaraq böhtan göstərilib ki, yəni əgər məlumat yalandırsa və bu məlumatı kütləvi informasiya vasitələrində yayırsa, kimsə şərəf və layiqətini təhqir edirsə, bununla bağlı hüquq mühafizə orqanları və yaxud da xüsusi ittiham qaydasında məhkəməyə müraciət edə bilər. Azər, necə deyərlər, sənə keçmiş olsun. Çox keçməz ki, bu xəbəri yayanlar tapılar və lazımı cəzasını da çəkərlər.